Salam. Mən Ağamirzadə Abdullah. Superviz məni TÜ kanalıdan salamlayıram. Bu günləri sizlə bir oxunlu sualların ikinci səsinə baxacağıq. Videonu keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Belə bir sual verilib: x kvadratı - 5x + 4 <= 0 bərabərliyini ödəyən natural həllərin cəmini tapın. Biz əvvəl tənliyimizi həll edəcək, ondan sonra aldığımız natural həlləri toplayacağıq v teoremindən bu çevrilmiş kvadrat tənliyin yoluna görə birbaşa v teoremini istifadə edəcək. Yəni x1 = v x2 = tənliyimizi həll edəcək. Buradan sonda nə görmək olar ki, tənliyin köklərindən biri 4, biri 1-dir. 4-ü 1-ə vuran da 4 edir, c-ni verməlidir. Cəmi isə b-nin əksini verməlidir. Yəni 4-ü çıxsa bir gəlir, 5 edir, -5-in də əksidir. Ədəd oxu üzərində qeyd edəcəyik. Qiymətlərimizi 1 və 4. Aralıq çəkirik. İkicə yoluna görə biz aralıqlar mənfi aralıqlar götürəcəyik sadəcə. 1-dən sol tərəfdən sıfır qoyulunu müsbət eləyirik. 1-dən 4-ün arasını iki rəqəmini qoyuruq mənfi eləyirik. Onu burada müsbət. Yəni bizim cavabımız olacaq 1 ilə 4 aralığı. 1-dən də 4-dən daxildir. Çünki kiçik bərabərdir, yəni ciddi olmayan bərabərdir. Ona görə daxildir. Burda da natural ədədlər 1, 2, 3 və 4-dür. Bu cəm deyilir 10. Yəni cəlbiz 10-dur. Növbəti sualımız belədir. Bir m parametrinin hansı qiymətində bu tənliyin həlli yox? Biz əvvəla tənliyimizi həll edirik, ondan sonra m-in hansı qiymətində tənliyin həlli olmur. Tənliyin həllinimək üçün mx üstə gəl, 24 = 0. Burdan da mx = -24-dır. Hər tərəfin məni biləndə x = -24/m. Biz də bilirik ki, kəsrin məxrəci heç vaxt 0 ola bilməz. Əgər 0 isə tənliyin həlli yoxdur. Yəni m-in 0-a bərabər olduğu qiymətə tənliyin həlli yoxdur. Ona görə cavab 0-dır. Sonra növbəti 8-ci sualımız belə bir ifadə verilib, bunu sadələşdirin. Gəlin sadələşdirək. 20 üstündə n bölünmüş 2 üstündə 2 + 1 vurulsun 5 üstündə e n - 1 ifadəsini sadələşdirək. 20 üstündə n-i bu formada yazacağıq. 2 üstündə 2 vur 5 üstündə n. Yəni bu 20 üstündə deməkdir. Bunu isə bucə yazacağıq. 2 üstündə 2 vur 2 üstündə 1. Yəni əsaslar eynidir, vurlanda sürətlər toplanır. Mən bir özüm yazdım ki, onun rahat görmək olsun. Vurulsun 5 üstündə n bölünsün 5. Yəni əsaslar La, iki üstü, iki en, eyni, bölmə olanda isə üstlər çıxılır. Bərabərdir. Və fikri verirsiz sizə. 2 üstü 2-nin eyni ədədləri ixtisar gedir. Surətdə qalır 5 üstündə n Məxrəcdə isə qalır 2 * 5 üstündə n / 5. Bir kəsri digər kəsrə böləndə birinci kəsr olduğu kimi qalır, ikinci kəsrin tərsinə vururuq. Birinci kəsrimizi olduğu kimi saxlayıram, ikinci isə tərsinə vuracağam. Buradan da 5-lər gedir, qalır 2/5, yəni 2.5. Cavabımız da 2.5. Növbəti belə bir sual verilib, ehtimal nəzəriyyəsinə aid bir sualdır. Deyir, qutuda bir neçə dənə qara, qaraların sayını bilmirəm. Bir neçə dənə qara, yəni x dənə qara var. 3 dənə sarı, s yazıram 3, yəni 3 dənə sarı var və 5 dənə də mavi. Mavilərin də sayı 5 dənədir, yazıram 5. Deyir ki, çıxarlan bir kürəciy, mavi və ya qara olması halının ehtimalı sövrdən 1/5-dir. Qara kürəcin sayını tapın. Biz bilirik ki P bərabərdir əyrimli halların sayı bölünsün ümumi halların sayına. Yəni burada olan əyrimli halların sayını ümumi halların sayına bölsək 0.175 verməlidir. Biz də bilirik ki qara x-dir. Bilmirik dəyəninə qədər x qəbul etmişdik. Mavilər sayı 5dir. Onda ümumi mümkün əlverişli hallarımızın sayı, yəni x dəyər 5 bölünsün ümumi halların sayı, yəni x + 3 + 5. O da yəni 8 + x. Nəyə bərabərdir? 0.175. Yəni 4/3-ə. Kəsrləndən yazıram ki, çarpaz vurub misalımızı daha tez həll edək. Burdan da eləyir. 4x üstə gəlsin 20 बराबरdir 24 üstdə gəlsin 3x-ə. Burdan da məhsullar bərabərliyin sol tərəfinə, məmlər sağ tərəfinə atsək x bərabər olacaq 4-dür. Yəni qara körəcəklərin sayı 4-dür imiş. Sonra növbətən belə bir trigonometrik tənlik verib bizə, deyir bu tənliyi həll eləyin. Biz də bilirik ki tangens tək funksiyadır. Buna görə dərəcədə olan mənfin qarşılayaca bilərik. Yazırıq mənfi

arc tangens a üstə gəlsin p k-yə. Əgər burada mənfi olarsa, onda burada da mənfi yazılacaq. İndi e-nin həmin tənliyimizi yazacağıq. Sadə bizə 4x olduğuna görə yazırıq ki, 4x bərabərdir mənfi arc tangens köş altında 3 üç, bölünmüş 3'e. Üstüne gel P, K. Ve biz de biliriz ki tanges hansı neçenci derecede de köş 3 bölünmüş 3'e. P bölü 6'da yazır. 4, y kız. Bərabərdir. Mənfimi işaremiz kalır. P bölünsün 6. Üstüne gelinsin. P, K. Her tarafın 4'e bölürük. X tapı x beraberdir. Menfi pi bölünsün 24 üstte cenesin pi k bölünsün 4'de. Cevabımız da olur. Menfi pi bölünsün 24 üstte cenesin pi k bölünsün 4.